Hər saatlar olmasına baxmayaraq bir çox məntəqədə seçici fəaliyyəti müşahidə olunub. 64 saylı Salyans seçki dairəsinə 48 məntəqə daxildir. Onlardan altısında veb kamera quraşdırılıb. Məntəqələrdə seçkilərin şəffaf keçirilməsi üçün bütün lazımi şərait yaradılıb. Seçkiləri 739 nəfər yerli müşahidəçi izləyir. 6 xarici müşahidəçi 64 saylı Salyans seçki dairəsi üzrə məntəqələrdə ümumilikdə 50320 nəfər səs verir. Onlardan 3609 nəfəri ilk dəfədir səs verəcək. Ən yaşlı seçici isə 1 nəfər Onun 100 yaşı var. 65 saylı Salyan Beləsuvar Neftçala seçki dairəsinə daxil olan bütün məntəqələrdə seçkilərin şəffaf keçirilməsi üçün bütün lazımi şərait yaradılıb. Qeyd edək ki, 65 saylı Salyan Beləsuvar Neftçala seçki dairəsinə 49 məntəqə daxildir. 9 məntəqədə veb kamera quraşdırılıb. Dairəyə daxil olan məntəqələrdə ümumilikdə 52.175 nəfər səs verir. Bunlardan 39.375 nəfər Salyan, 7.340 nəfər Beləsuvar, 5.229 nəfər isə Neftçala sakinidir. 65 saylı Beləsuvar neftəxana seçki dairəsində 2062 nəfər ilk dəfə səs verir. Ən yaşlı seçici isə 1 nəfərdir. Onun 105 yaşı var. Seçkiləri 748 yerli, 4 xarici müşahidəçi izləyir. Səsvermədə şəxsən özüm iştirak etdim, ailə üzvlərim hamısı iştirak eddilər. Çox şəffaf formada, demokratik formada seçicilər təşkil olunub. Hər öz istədiyi namizədinə səs verir. Səsverə bu günləri hər halda respublikamızın müqəddəratı həll olunur bu günləri. Doğrudan da çox şəffaf formada keçən seçkilərdə hər öz istəyini, öz fikrini bildirir. Bu gün bir vətəndaş kimi prezident seçisinə səs verməyə gəlmişəm. Yaradılan şəraitdən çox razıyam. Seçkilər şəffaf keçir, hər bir şərait yaradılır. İstədiyim namizədə də səs verib çıxmışam səs vermədən. Elven Kudratov, Səmil Şahlaroğlu bu gün informasiya proqramı üçün